Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzində bir kupçalı, 4 otaqlı bir evimiz satışa çıxıb. Bura həyət yanı sahəsidir. Haradasa 1.2 sot həyəti var. Hörmətli izləyicilər, buyurun, baxın. Bəyənin. Sona qədər izləməyi unutmayın ki, videonun sonunda, reklamın sonunda sizə evlərimiz təklif olunacaq. Abunə olun. Abunə olan zaman da zınqrov işarəsini aktiv edin. Yeni satışa çıxan evlərdən xəbərdar olun. Bura əl damıdır. Aşağıda ayrıca. Burada da ayrıca həyətdə bir santar qovşağıdır. Köhnədən qalmadı. İndi daxil oluruq evin içinə. Bu evin 2 dənə girişi var. Bu hissəni yəni ayrıca kirayədə vermək olar. Buradan ayrıca bir otaqdır. Bir mətbəx. Bir otaq var burada. Bura ayrıca bir mətbəxidir. Bir otaq da buradadır. İkinci mətbəxdə də ayrıca otaqlar var. İndi oranı da çəkəcək. Burada da bir haradasa 16, 18, 20 kvadratə yaxın bir otaqdır. Buradan da ayrıca bir giriş yeri var, amma çıxırıq indi çöldən. Buradan da ayrıca girişidir. Demək, girən kimi buradan sol tərəfdə bir geniş mətbəxdir. Bura təmirlidir. Burada da ayrıca bir sanuzeldir, yəni hamamla santar qovşağı bir yerdədir. Hörmətli izləyicilər, yoldan artıq 70-80 metr məsafədə yerləşir. İndi buradan çıxırıq yuxarı mərtəbələrə. Buradan çıxan kimi sağ tərəfə 2 dənə ayrıca otaqlardır. Haradasa 12 kvadrat, 14 kvadrat otaqdır. Bir otaq da burada 20 kvadrat olar. Buradan da, yəni pləkəndən sağ tərəfdə də bir geniş bir zaldır. Burada tam təmirlidir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrim versin.